Qətərdə keçirilən futbol üzrə 2022-ci il Dünya Çempionatının finalında Fransaya qalib gələrək dünya çempionu olan Argentina millisinin qələbəsi ölkədə coşqu ilə qeyd olunub. Argentina yığmasının qələbəsindən sonra yüz minlərlə insan paytaxt Buenos Aires-dəki tarixi Plaza de la Republica meydanına axışıb. Mundialın dramatik və parlaq anlarla dolu final oyunu hələ uzun illər futbol həvəskarlarının yaddaşında qalacaq. Fransızlar məğlubiyyətin məyusluğunu yaşayarkən, Argentinada qələbənin dadını çıxarırlar. Paytaxt Buenos Aires-də yanaşı ölkənin hər yerində ağ və mavi geyimli azarkeşlər əlamətlər hadisəni qeyd etmək üçün küçələrə axışıblar. Əvvəlcə oyun sakit gedirdi, lakin sonradan Fransa hesabı bərabərləşdirdi. Bundan sonra hər şey dəyişdi. 34 yaşım var, Argentinanın çempion olmasını bütün ömrüm boyu gözləmişəm. Bu sevinci burada hər kəslə bir yerdə qeyd etmək. Messinin kuboku qaldırdığı o an. Bu, izah olunmaz xoşbəxtliydi. Mən hələ də inana bilmirəm. Çox xoşbəxtəm. Messi çoxdan buna layiq idi. Komandaya təşəkkür edirəm. İlk dəfədir ki, belə hisslər yaşayıram. Çox həyəcanlıyam. Bənzərsiz hisslər yaşayıram. Atam mənə 1986-cı ildə qalib gələndə yaşadığı hissləri təsvir edirdi. İndi mən də eyni hisslər içərisindəyəm. Qələbə sevincini yaşayıram. Dünyanın ən böyük futbol ölkələrindən olan Argentina 36 ildir ki, bu anı gözləyirdi. Lionel Messi özünün sonuncu mundialında ölkəsinə 3-cü dəfə dünya çempionu titulunu gətirə bildi. Vaxtilə futbolun əfsanəsi Diego Maradona'nın etdiyi kimi Messi də futbol olimpinə yüksəlməyi bacarıb və milyonlarla Argentinalının ürəyində öz adını yaza bildi.